İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidməti muzlu işçilərə əmək haqqının müəyyən hissəsinin ödənilməsi üzrə hesabatı 24 aprel 2020-ci il tarixini açıqlayıb. Pravdazın xəbərinə görə hesabatda bildirilir ki, indiyənə dək müraciət etmiş vergi ödəyicilərinin sayı 21.432, vergi ödəyiciləri üzrə muzlu işçilərin sayı isə 224.602 nəfərdir. Müraciət edənlər üçün 77.982.8 manat, o cümlədən birinci ay 38.991.4 manat 50% ödənilməsi nəzərdə tutulur. Faktiki olaraq 16.814 vergi ödəyicisinə, həmin vergi ödəyiciləri üzrə isə 162.217 muzlu işçiyə ödəniş edilib. Ödənilmiş vəsaitin məbləği 37.504 manatdır. Tədbirin icrası üzrə ümumilikdə 215 milyon manat vəsait nəzərdə tutulur. Xatırladaq ki, bu ödəmələr koronavirus pandemiyasından zərər çəkmiş muzlu işçilərə dövlət tərəfindən dəstək məqsədi ilə həyata keçirilir.